Офисайт мағазалар шәбәкәсе, Солитон мағазалар шәбәкәсе ва Норум Семент заводының баш спонсорлығы ілә «Қыз атасы» сериалы башлады. Elden düştüm haydi daha da bir el demişken bir ellerimi yakşı yakşı kremliyim. Geldim. Ne oldu ki? Nezaketi gören kimine üzünü çönderdin? Kıyırıla ne? He? Çok yoruldun kitapta, kitap okudun yoruldun, bir yüzünü çönder bu tarafa. Belki bir derdimiz var, bir serimiz var, bir kulağı as mene. Ay Nazlı. Günlerle görmürem he seni, saatlerle görmürem seni. Ay Nazlı, seyfin yerini de bilirsen kodun da. Git ne kadar lazımdı, götür derdini serini halleyle. Ne başa düşmedim ben, ne ter yanı. Elə hər şey pulla ölçülür, hə? Sən elə bilsən ki, Nazlı pul ərisidir. Mən, sən bacın həqiqə üçün bildiyiləm, ha, bildin? Bildin nə var? Hədi başlama da yenə. Puldan da önəmli şeylər var. Hədi yaxşı da Nazlı, başlama görürsün. Üzrü çöndər bir söhbət eləməklə. Hə, hə. Sən mənim qardaşım səxavətlə niyə yola getmirsən? Bu neçə illik küsürlüyü nə vaq aradan qaldıracaqsan? Ay, valla bir daşı... At da eteğinden ay vidadı bu. Kardeşim bir gelip gelebilmir. Esir edem kardeşimin yüzüne. Nazı. O daşlarıyla benim eteğime senin kardeşin girip de. Niye? Neyin ben kardeşim? Benim dostluk elediğim, işbirliği gördüğüm adamların hamısından gitti, pul aldı benim adımdan. Hiçbirine kaytarmadı. Beni saldı kır karışın kuyunun dibine. Hala deyirsən ki, qardaşım sənə neyin yiyib? Təşkilat aldığı pulları deyirəm, axı yaxşı-yaxşı qaytarım. Ona görə də mən Səxavət adlı adam tanımıram və bundan sonra da tanımaq istəmirəm. Tanımırsan, hə? Yox. Səxavəti tanımırsan. Əşi tanımıram da. 35 illik arvadın nəzakəti necə tanıyırsan mı? Lazım can bir bu yat. Bundan sonra heç məni də tanımayacaqsa. Eşitdin? Eşitdin? Hə, yaxşı da yaxşıdır. Oo, vek, yenə başladı. Eve gelende de, eve gelende de bunu dırdırı kurtarma. Nesli bütün günü bunu talayır, yer, içir. Benimkine gelende barışmıram. Hiç barışma, senin hakikaten teşkilatın görenler bizi. Sen burada neyin sağ Çingiz? Bu nedir benim? Bu ne demdəsgət taşımsan? Bilirsiniz nəzakət? Bilmirəm. Bilmirsiniz deyim, biləsiniz. Deməli, mən pəhriz diyetasındayım. Hı. Axşam saat 6-ya qədər yemirəm. 6-dan sonra mənə yatmaq lazımdır. Elə ki, yatdım, durdum, yemək yemək olar. Mən də getdim bir 40 dəqiqə yatdım, durdum, ayaq ki, hə?
Artık yemek olacak. Ay Çingiz, sen ne nağıl danışırsan bana? Ver. Bu ne nağıldır? Gör saat neçe diye, indi yemek yiyirlər. Elə bir imsaka kalkıp, oruç tutacak mənim üçün. Yeyin, talayın. Əsəbləşməyin. Ne olur, siz niye yatmırsınız? Siz de pəhriz diyetasındasınız. Əsəbləşməyin, deyiniyim. Vidad ilə dalaşmışam. Ben yatmayacağım o yanda. Kalkıram təhmişlə yatım. Təhmişlə? Diz edirsiniz. Buyur başa düşsün ki... Bir dakika, siz təhmişlə yatanda biz... Mən kimli işlə yatacağım? Harada? Üç mərtəbəli ev deyib bu. Yılmadı. Ürəyin harada istəyir yat. Elə bak burada yat, burada. Divanda yat. Ye yat, ye yat. Durduğun bir de ye yat. Eşittin? Geldin mi aynazı? Sen özün bilirsen ki, işlerimin gergin vaxtıdır, ben de səbiyem. Bütün acığımı da töktüm senin üstüne. Aynazı, daha gelmesen üzünü çevir, barışaq. Cəmərli de görüm ne istiyorsan. Mikrof! Sen burada ne gezirsin ha? Ne ineyim hemen? Nazik sübsizden geldin ki Çingiz git harda sen yat, ben senin yerinde yatıram. Ben de geldim burada yatmam. Ya, dur red dur buradan. Bu boyda ev gözlüğü yer çapırsan gelip gelmişsin benim yanıma. Dur çık bari, dur çık bari. Ben benim üstüme kışkırma. Arvadın zadın da öyle. Ben benim üstüme kışkırırsan bilirsen ne var? El arvad dalaşırsınız, kav gene benim başımda çatlasın. Çık bari, dur. Başına dikmedin. Özün git, arvad orada kişi de orada. Git orada yattı, ben geçmirim. Çık bari, çık çık, az dalaş. Çık. Lan boşansaydılar canımız karardı. Of. Nazı, çok sağ ol. Yemeğin çok tatlıydı. Neydi? Elimin duzu yoktu. Qədrimi bilen yoktu bu evde. Aynaz, yaxşı da yine başlama görəklər səhər səhər. Çingiz de çağır gedək. Bak, kaçıram. Pirəkən nerdəyim? Üçüncü mərtəbədə. Niye? Mən el buyruğun zadıyam səhər üçün. Əlin də var, ayağın da var. Zəhmət çəkin. Dur, ayağa get özün çağır Çingiz'i. Gördün? Belə olur, buna bax da. Elə bir ki, balaca uşaqdır. Bunun ardınca yığışdırmam çaylarda tökün. Atası. Gəlin, gəlin, koş gəlmişsiniz. Necəsən baba? Sağ ol kızım, sağ ol. Bir gəl. Kızına bir iki dənə oyalı məktəbə lazımatlar lazımdır. Gəlmişəm onlardan götürəm. Dünən mən bir kitabda oxudum ki, ən gözəl sərmayə təhsilə qoyulan sərmayədir. Nəvəm üçün nə lazımdırsa hamısından götür. Bax orada oyalı məktəb lazımatları, asistin ofis lazımatları, bir də Türkiyə brendimiz olan kassa məhsullarından var. Hamısından götürək. Yaxşı babacığım, sağ ol. Papa bax, Oyalın premium dəftərlərindən, rəngli qələmlərindən, rəsm albomundan, bu öyrədici lövhələrdən, hər şey, bax pozanı, sadə karandaşı, nə var lazım idisə hamısından götürdüm bəy qızı için. Hə qızım, yaxşı eləmişsin. Sən nə işin, bunları hara aparırsın belə? Uy! Ay kardeş, ben özün demedin ki, əsr sərmayı təhsilə qoyulan sərmayadır. Bu deyən aparam onu ki, beləcə mənim sevimlim təşrif otursun, Oyalın məktəb ləvazimatlarına baxsın. Həqiş, heç olmasa Oyal məhsulların qaytaraq qoyaq yerinə. Təşkilatın bundan sonra oxuyan, yazan, rəngli qələmlə şəkil çəkən vaxtıdır. Qadasındalara, mən bu lazım belə. Qız atası. Sen ne kaysan ha burada? Ay Təşi. Hə?
Qardaşı vidaydı, evini təmir etdirmək istəyir. Dedi, mənə simet lazım. Dedim, əsli simet elə noru simetlərdir, ona görə bura gəldim də. Görsənmi, şirin çay içmənin nə qədər faydası oldu ki, başın yaxşı işləyir, qərar verə bilirsən gözücün. Deməli, bizdə iki cürə norm var. Klas A, su keçilmir. Döşəmə altı qatlar, bir də xarici suvaq üçün. Bax, apar bununla bina tik. Lap istəsən beton bünövrə üçün ideal çimentdir. Ay təşbə, bu üstün cəhəti nədir? Üstünlüyü bunun yüksək dayanıqlıqdadır. Möhkəm yapışır, möhkəm. Nə tək sən məndən yapışdın, qopmadın, ha, bax elə. Ay təşbə, gör mən bu norm klas B simetlərinin üstün cəhətlərini saya bilirəmmi? Deyəcək. Deməli belə, klas B simetləri hörgü suvaq işləri üçündür, həm rahat yayılır, həm də asan istifadə olunur. Malades, gör, vidadiyyə də usta lazım olsa xəbər verərsən, ha, yaxşı? Bildim, bildim. Sən Norm Ustalar Kluna yazılmışdın, ha, sertifikatın da var, ha, İsrali təşi. Sən usta sarı, əsr usta. Ha, mən yox, heç sən. Demirsən ki, hasat hazırlanır, möhkəm yapışır. Rahat yayılır. Geri veriyərsən, qorma, narahat olma, bacara yaxsan. Qız atası. Gör, mən pişirib sənin üçün nə gətirmişəm? Nə gətirmişəm? Piryaşqı, dikinlə, çikərlə, kartofla. Naska, sən ciyərvi yesin. Lah belə qırmızı papaq nağlı yadıma düşdü. Mən biləm qırmızı papaqam, danışdım da səndə. Papaq olma köynəyə yox. Necədir? Amma elə bir nəsə çatmır, eləmi? Necəni nəsə çatmır, neyi çatmır? Çatmayacaq, bizim süfrənin keçubu. Bax, bu da belə, sən indi bundan söz götürsün. Yerli məhsulumuz, dağdıdakı klasiki var, acılısı var, ürəyin hansından istəyir geç. Xəcalətdə elədim məni, gətirdiyim pirəşqilərin də çoxusuna elə özüm yedim. Ay, Alik, mama qurban. Day pirəşqiləri nə yirdin, ilə keçubu alıb aparardın da evə buy. Papa, necə oldu ya mama səndən küsdü? Ay, bala, bilmirəm. Bir də gördüm ki, anam məndən inciyib. İndi mənə gətirdin bura, neyəyək? Qadınların ən çox sevdiyi hədiyə ətirlərdir. Mamam da ki, ürəyə gedir ətirlərdən ötürü, öz də İdə parfümün ətirlərindən ötürü. Bax, İdə parfümdə 7 gözəl kolleksiyası var. 7 gözəl kolleksiyasında müjdə ətri var. Mamanın ən çox sevdiyi ətirdir. Xanım, zəhmət olmasa bizə müjdə ətrin verərdiniz də. Hal-hazırda İdə parfümdən 50 mili ətir alana 8 mili ətirdə hədiyə verilir. Sevinəcəyim, mamalı. Buyurun, bu da sizin ətriniz. İdə parfümdən ətir alana bax, belə endirim kartı verilir. Biz bu kartla gələn dəfə gələndə həm ətirləri endirimdən alacaq, həm də ki, bütün yeniliklər, endirimlər, bütün tədbirlər bizə məlumat kimi gələcək. Hədiyə aldınsa gedək onda. Bəs mənə almırsan ətir? Alıram, alıram. Onda mənə də xan kolleksiyasından Sara verin. Papa, bəs Çingiz almayaq? Çingiz zəhmət çəkib gəlib öz ala. Hə, Nazır, bax, bugün bazar günüdür. De görün, mənim üçün səhər yeməyinə nə hazırlamsın? Babank, sürprizli. Nut kremdir. Bu atası, bu anası, bu da ki balası. Nazı, nut krem şokolad yağı. İnan Nazı, mən bu şokolad yağlarını elə xoş duyuram ki, səhər-səhər uşaqlar yeyəndə özümü güclə saxlayıram. Bilirsən də, təmiz İtaliya malıdır, mayadayın İtaliya. Nazı, özdə bilirsən... Yeyirsən, İtaliyanca danışırsan. Hə, Nazı, özdə bilirsən, nut krem yağının ən böyük üstünlüyü nədir? Bax, tərkibində palma yağı yox, ona görə nə qədər yeyirsən, yeyir. Hə, nə deyirsən? Hə, gəl, çay gətir, işin, nə deyirim, çay gətir. Bax, səhər-səhər durursam, isti təndir çörək, yax, pindir, şirin çay, qaymaq, bal. Burada da nut krem. Hansını seçərsən? Nut kremi. Ux. Çək gəlsin. Ofisayt Mağazalar Şəbəkəsi, Saliton Mağazalar Şəbəkəsi və Norm Sement Zavodunun baş sponsorluğu ilə Qız Atası serialı reklamlardan sonra davam edir. Çingiz dur, Çingiz gəl. Çingiz, qoy, buradaydı axı bu. Hara yox açıqdı. Çingiz! Çingiz! Əhəra, vay, dığırlanıb burada yatıb, ədvirəyə görürüm, Çingiz, dur, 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 Çingiz, dur, gələk, dur, dur, tez ol, dur, qalq, qalq, divarı qoyub yerdə niyə, tısıldırəyə görürüm, tez ol.
Fərd, gedək. Gedək. Hə, qapı bu tərəfdədir. Gel görün. Hə, bir dayan görüm. Hə, yataq paltarlara gedirsin, gedə əlini dəyiş gəl. Tezlə, gözləyirəm. Siz veririk, necə? Ah, üzr istəyirəm, siz baxın. Baldız, ay təmiz, ayaq açmışsan ha, Salitona. Demə, day, demə, demə. Nə əcəb səndən, xeyirdi mi? Nə xeyri, ay Alif, evdə bildiyin qanqaraçılıqdır. Nə olub yenə, nə olub, mısmırlığımı sallanmışsan. Problemlərimiz qutarmır, sizin. Bakın da elədi, gələn kimi başlayırsınız adamı problemlərlə yükləməyə. Alik, üz gözümü turşutma da, döndün o küftənin içərisindəki turşuya, büzüşdün ey. Bənzətmə, bəlkə. Biz ancaq qanqaraçılıqla gəlmirik, xeyir verməyə də gəlirik. Tavalar görmüşəm sizdə, gəlmişəm ondan almağa. De, diyanmısan yanında. Baxırdım elə buna. Aləmdir, tavası, qazanı, al, apar istədiyi bir pişirginən, can sağlığı ilə. Problemləri bir də sonra danışasan, problemlər qaçmır. Neçiyədir bu? Mən sənə qiymət demərəm, üstündə nə yazıb, onu elə verginən bəsdir. Aşkı yanda gelmek istiyor papa, olar. Olar, olar, olar. Benim şirin şeker balama her şey olar. Ay güzel, ay geçen, ay şiirin. Sevmiş, seherden kanım karıydı. Balamı gördüm, keyfim açıldı. Sevmiş. Valla benim ad günüm olanda sen dedin ki, meşgim var, ne bileyim fitnesliyim, geciktin biraz. Şimdi senden ne acaba işini gücünü atıp gelmişsin, hayır ola. Ne iş ne baba? Balacan aşkın senin sözü var. Ana göre gelmişik. Ha, adeten sevgilende çöp çöp getirer. Nezaketin işi olası sizi. Kabaklar cavanlıkta ananın nese bir problemi olanda sizi kabağa vererdi. İndi naskanı gönderip benim üstüme. Nedir? Hayır değil mi? Haydi, ne? Ay baba, bilirsen ne demek istirdim sana. Gel bana aşkım gel. Mamı çıkar ne içersin? Sizsem Mamulya. Mamulya, bu baldızlarım dedi ki sen akşam deyesen Papulya'yla dalaşmışsın. Mamulya, biz bal aşkımla danıştık. Eğer Papulya'dan boşanacaksanız tanış vəkil var. Əziyyət çəkən deyilsən Mamulya, tək bir dən ərizə yazacaksan her şeyi vəkil özü həll eləyəcək. Ağlıva baktı. Deyirəm ki, fikirləşdirəm ki, mən sənə hamilə olanda hamiləliyi çox yaxşı keçirmişdim də. Yəni, həkim hər dəvə baxanda deyirdi ki, uşağın heç bir fəsadı yoxdur. Tez-tez də havaya çıxırdım ki, uşağın beyninə oksigen geçsin. Sağ ol, Mamulya. Amma indi sənin o boş başında oksigen niyə yoxdur, mən onu anlamıram. Az, sənin atonla mən hələ evli olanda atom qəpiyə güllə atırdı, güllə atırdı. Onda heç dıq-dıqda, bıq-bıqda baldızlarım oyna düşürdü üstümə. Onda ayrılmadım. İndi atom belə vəzifədə olduğu an, qılıncının da pulu dalını, gerini kəsən bir vaxtda. Deyirsən, nəzakət, başı boşdur, taxtadır başı ki. Mən onunla boşanım, az, özüm belə eləyirəm ki, səxavət dayınla darışsın, özüm bası bıraqma. Sallamışam, bildin indi. Bax, Mamulya. Atılır, çıldatma. Bax, Mamulya, bu balaşqam da belə eləyir. Anam evdə xətirinə dəyən kimi mısmırğın sallayır, gedir oturur. Məktəb deyə, öyrən, öyrən. Bax mənə, maman qurban. Ey ki, gördün qayınlanan xətrivə dəyir, mısmırıq sallama. Ay, sağ ol, ötüm özəli. Götürürsən boynuzlarını çıxardırsan, onun cigərini çıxardırsan o boynuzlarına, bildin? Yox, gördün ki, alınmır səndən.
bir zenginə mamaya zəng edirsən, mama gedir onun canını alır, bildin maman qurban. Qoyma. Gördün balaşqam, bundan sonra mamulya nə desə onu eləyəcəm. Ay sağ ol, bax, bax zəng çalır qapı, görüm gəlim kimdir. Şunu olmaz. Gördüm balaşqam, gördüm. Of. Can! Mənim gözümün ışığı, mənim bacım. Bacım, bacımız ölsün, baxsız qalasız, bacını ölsün, baxsız qalasız. Ən necə olacaq be, necə olacaq? Sən, ədişdir, burda yəminsin ərizdən, Asya xanım. Sənə görə 35 illik ərinlə üz göz olmuşam. Kim, Vidadi? Ay, Vidadi, Vidadi. Sən onun başına bir oyun açaram, mənim bacımın xətirinə dəydim. Bir dəqiqət, öyə görürüm, nə oyun, nə oyun? Siz oyun açmışsınız, mənim başıma. Hələ bir 10 kartıyla taksi sipariş vermişəm, gəlmişəm bura, oyunla ərimin üstünə gedirsə. Keç görüm içəriyə, keç görüm. Keç həqqə barı orada soyunarsan, keç görüm. Az mənim günümə bax, mənim qohumlarıma bax da. Vidadi ilə nəzakətin indi küsən vaxtlarıdır, hə? İndi onların, o küsənlərin başına ağıl qoyan yaşlarıdır. Bunlar küsüblər. Ay, Aylik. Papamla Səxavət dayı danışmır da axı. Hə? Mama da istəyir onları barışdırsın. Ona görə də papadan küsüb. Mən də deyirəm, bunlar niyə küsüblər? Deyirəm, yəqin Naska Vidadinin maşınından arvad zokolkası tağıb. Ya da evə radar gələndə şəkildə görüb ki, Vidadinin yanında maşında kimsə başqa bir arvad qeylağı oturub nədir? Görür. 100% bu nəzakətin taktikasıdır. Özüm ölüm, mən sənə söz deyirəm. Yox, Alik. Bu nəzakət, aferisti. Açıqıma gəlməsin. Öz qardaşı ilə Vidadini barışdırmaq üçün taktikayı irəli sürüb. Mən də belə eləmişdim. Səbir şeylə anam Tahirəni barışdırmaq üçün mən düz bir həftə yemək yemədim. İnanırsan, dəhniz. Gəlin ocağa çəkər, yezinə çəkib. Ancaq su içirdim, qu-quşu kimi. Aylik, bu dəfə hər şey ciddidir. Sən təsəvvür edirsən, gecə mama ilə papa ayrı-ayrı yatıblar. Faciə. Hə, faciə. Faciə də əsas bilirsən nədir? Papa ilə mama ayrı yatan kimi avtomatik Çingiz də məndən ayrı yatır. İki ailə dağılır, başa düşürsən? Bu işi belə qoymaq olmaz. Dəhmiş, düş qabağıma getdik. Tabağını da götür. Hara getdin? Tabağın pulunu ver sonra da. Gözümdən bir şey qaçmır, deyirəm orada ailə dağılır. Qız atası. Bizim bu Bakı xanım filialımız, səlitonumuz necədir? Xeyirli olsun, süper, əla. Buna nə olur, mısmırlığın sağlayıb? Mən bu dəqiqə sənin əhval başım səndə bax. İndi salitonda mətbəx mebeli də qoymuşuq satışa. İstədiyin rəngdə, istədiyin dizaynda. Sən sifarişimi elə, əli bu ağdan qarayı vurmayacaqsam. Yezinin hazırlatdırıb çatdırsın sənin evdə. 744 manata. Əsas odur ki, o istəsin bu mebeldən. Çatdıraq evinə, sonra hissə bilsə, aybayı ödəsin. Deməli, bu Beko'dan aspirator, bu plitəsi, o da sobası. O da Rifle'dən aspiratoru, plitəsi, sobası. Bunların üçü birlikdə adlanır Ankastra. Beko'dan, deməli, Ankastranı ala biləsiniz ayda 55 manat. Amma Rifle'dən üçü birlikdə Ankastra ayda 37 manat. Alek, televizorlərdə nə şərtlər var? Salitonda kiçik ölçüdən tutmuş, büyüyədək Beko, Grundig, Rifle markalı televizorlarda artıq nə ilkin ödəniş var, nə də ki faiz. 18 aya qədər hissə isə pulu ödə, hələ üstəli məhsulun 7% dəyərində də mən sənə hədiyə verim. Keyfim düzəldi ya, Alek. Qız atası. Neynirsiniz? Neynirsiniz? Ay qız, görmürsən, suyu dağıtdı, əli pişib elə bil. Mən də stolu üstü əskini tapa bilmirəm, silim. Hara qoymusunuz? Ay qız, stolu üstü əskini neynirsən, sən hansı dövrdə qalmışsan? İndi hamı Auranın kağız dəsmallarından istifadə edir. Bax, o biri əskilərlə silirsən stolun üstünü, yağma hamısı qalır, iyilənir. Həm də bu gigiyenikdir, istifadə edirsən, sonra da atırsan. Həsab, sil bax, bir yarpaqla da bütün stolun suyu, çirki hamısı da geçir. Necədir? Əla deyə gör, suyu necə çəkir. Qup quru. Alik evdə bu dəsmallarla stolun üstündə qapaq kimi istifadə edirmişsəm. Qənd qabının ağzı açıq qaldı, stola qoyduğumuz piçeniyadır. Nə varsa hamısın, belə bir yarpaq qırır, qoyur üstünə qapaq kimi. Həm də gigiyenikdir də, o baxımdan əladır. Ay, sən bu qədər şey bilirsənsə, niyə öz evində iş görmürsən? Sakin dur, Alik eşidər. Qız atası. Mə
mən neçə vaxtı arzusundaydım ki, bax bu Lamandenin qəşəng vaxfiləri olur. Özdə bilirsən də mən uşaqlıqdan vaxfi sevmişəm. Xüsusən də bax belə vaxfiləri, baba bax. Çingiz. Bax gör nə gözəldir. Bu qədər şeyi tək yiyəcəksən, mama alıb, qonaq gələcək, xonçaya tökəcək. Lamandenin şokoladları da, bilirsən də, xonçada Lamanda şokoladları çox qəşəng görünür, özdə dadı da çox dadlıdır. Amma sən bu evdə tək yaşamırsan, bunlar hamısı sənin deyil. Bura bax, tez elə, baş verim aparma. Aç o şokoladları, bir-bir aç, aç və biz oturub onu yiyək, yoxsa bizə heç də qalmayacaq, tez ol. İndi gələcəklər. Çingiz, sənə deyirəm ki, bu evdə səndən başqa da adam yaşayır. Necə yiyir, necə yiyir? Niyə də yeməzsən premium şokoladlar deyə? Dadı gözəl, ətri gözəl, təbii, əsil şokolad. Qız atası. Ay, mama, ürəyim elə aş istəyir. Bax. Ləzzətdə aşı yağı yerində olan düzsü qəşi. Plovun ki, yağdır. Plovu ki? Kərə ləzzətli, ətirli, möcüzə yağında bişirmədin. O nə plov oldu ya? Apar, qaytar o plovu. Nə deyirsiniz, bişirin? Ay, mama, bişirdə nə olar? Geçdi, mama getdi, qazanları bişirdi. Bu yağı hiç mən tanımıram. Aa, möcüzə yağıda tərkibində A, D, Y vitamini var. Hansı ki, orqanizm tərəfindən rahat mənimsənilir. Pəhriz əhəmiyyətli deyə kökəlmə vermir. Mən bütün yeməklərimi kərə ətirli möcüzə yağları ilə bişirirəm. Bilsən, nə dadlı olur yeməkləri? Aş gəlir, ay, aş gəlir, möcüzəli aş gəlir, yeyin. Qızlarım, bildiniz ki, anonsun mətbəx sirri, yeməklərinin sirri nədədir? Möcüzədə! Ofisayt Mağazalar Şəbəkəsi, Saliton Mağazalar Şəbəkəsi və Norm Sement Zavodunun baş sponsorluğu ilə Qız Atası serialı reklamlardan sonra davam edir. Sən özün bilirsən ki, bala, mən indiyə qədər sizin bir sözünüzü iki eləməmişəm. Bilirəm, ay papa. Hələ yadımdadır, biz uşaq idik. Yeni ildə istəyirdi evimizə Şaxta baba gəlsin. Sənə də pulun olmamışdı, gedib özün Şaxta baba paltaları giyinib gəlmişdi, heç vaxt yadımdan çıxmaz. Hə, görürsən, indiyə qədər nə cür bacarmışamsa, sizin istəklərinizi yerinə yetirmişəm. Amma... Amma... Çəbiş, gərək sən bu işə qol qoymayaydın. Mən o mikrobla barışa bilmərəm. Buyurun, mikrob əmrinizlə gəlmişdi, vidadimə. Sən nə gəzirsən orada? Burada tortuz alır. Hə? Xəlvəti söhbətə qulaq asanda da bir diqqətlə qulaq as da, axıra qədər qulaq as da. Mikrob təksən deyil sana, o qədər mikroblar artıb ki. Bu deyil, bunun dahisi səxavət, elə o da mikrobdur, o da sənin tayındır. Yox, mən sizlə razı deyiləm, o mikrob deyil, o xalis həşəratdır. Mikrob mənim. Hə, düz deyirsən. Ay, papa, yaxşıma, dayımlə barışmırsan, barışmırsan, heç olmasa mamamdan barış, ay, papa. Düz deyir, düz deyir, hə? Bəli, vidadi müəllim. Diş qabağıma mən sizi barışlaram, diş qabağıma, diş, diş gəl. Əbir, dayan görüm, hə, axsaqqalım zadımsan sənin qabağına düşəm. Hə, siz mənim qabağıma düşün görüm. Özəm, mən nəzakətdən küsüb eləməmişəm. Gəlin görüm, gəlin görüm. Hə, götür, götür, kağızlardan, rəqli albumlardan götür uşaq. Götür, götür, hamısını götür, uşağa verərik. Nənə, yaxın. Hə, bir qoy bura görüm bunları səndə. Yenə apar deyək. Bu alik döyüş olacaq, kapılırsın, biraz daha olarsan. Keş, mən bilmədim, o yolu necə gəldim, mən bilmədim. Olur, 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 uşağa. Deyəcəm indi, uşaq heç olmayıb, salamatlıqdır. Naska, mən eşitdiklərim düzdür. Nə? Baldı zarbun, min ildir çaldı pitiyinə, min əməllə, dağda bilmədiyi aləvi, sən dağıdırsan özəlinlə, dağıtışdırma məni. İki daşın arasında bunu sənə kim xəbərlədi, görəsən kim xəbərlədi? Yo, mən deməmişəm, Alik, mən sən qapının ağzında görmədim, indi görmüşəm Alik. Tutalım, laf elə o deyib, Naska, tutalım deyirəm ha. Mən bəyəm sənə yadam, hə? Nə olsun, mənim canım canından, qanım qanından deyil. Mən səni anam Tahirədən ayırmıram, amma biləsən, ha? Ay, Alik, boy, qoymusam üstünə, özüm elə edirəm. Özüm elə edirəm, Alik, elə edirəm ki, vidadi səxavətlə barışsın da, qardaşım var, mən neyiniyim, axay, Alik. Naska, sənin oğlun olmayıb, məndən sənə bir oğul məsləhəti. Bacı da, qərdiş də, sağ olsun öz evində. Cəmaat indi evlənir, bir-bir yerdə yaşaya bilmirləri. 35 ildir siz bir yastığa baş qoyursunuz. 35 ildir. Qövbərmədim.
Adıma gelir. Kardeşin səxavət evlenmişdi ya, arvadıyla yola gelmirdi ya. Ne kadar dır beynini doldurdun. Boşamadı. Ayrıldı. Boşanmadı ki. Boşanmadı. İndi ne olur? Düşmüşsən ortalığa. Serpayı kimi. Kolunda bir tane kırmızı lentin, elinde de çubuğun çatışmış. Ay işte bu, kongos işinde öyle bir ki bunu hot deyip gelmeler elinden. Düz deyir de mamacığım. Neyi düz deyir? Nüş deyip beni əsəbləşdirdin. Aa, mən pis oldum indi. Yox, mən. Tavanı da vermədin. Neyi? Tavanı. Havadır. Havaydı. Ben bileyim, hava yeridir. Təşi, sən oğlumun toyuna çağırıram. Ha, mübarəkdi, mübarək. Ha, gəlməsən incəyərəm səndən. Ay, narahat olma, oradayam. Ya, bu da ki, üç dənə oğlum var. Hər həftə birinə toy eləyir. Bunu bir dəfənin yıxamsını bir kravata toyunu elə də. Narahat olma. Təşi! İncəyərəm səndən. Ay, Təşi! Mənim Təşim! Ha. Sana abid gətirmişəm. Nə abid? Abet da bütün geceni sayaklayıp kutaf kutaf kutaf. Bu da yedi pişireceğim isti isti ye. Ha burada yiyeceydim lan. Şimdi sen burada kutaf mı pişireceksin? Ay her şey hazır. Hamur da burada. Bu yenge yayarım. Göğe koyarım içine pişiririm. Bey kızı salam. Necesin? Yaxşıyam. Derslerin necedi? Yaxşı da. Özde hamısı beşti. Hamısı beşti? He. Onda gündəliyi gətir. Dayı sənə bir dənə şirinlik versin. Səxavət dayı, sən mənə inanmırsan? İnanıram. Əş, nəsə lazım deyil, sən əziyyət çəkmə. Gəşə şirin-şirin danışırsın. Ay, salam, salam. Dayım gəlir, dayım gəlir, dayım gəlir. Dayıların dayısı gəlir. Necəsən, nə var, nə yox? Salam, salam, salam. Nə yox, sizdədir. Yaxşılıqdır, şükür. Nə şükür, nə şükür. Səndən üstə soruşmaq istəyirəm. Ürəyində saxlama, deyərdim. Ah, qubarbaq deyərəm ki, deməsəm. Bir şeysiz. Gör, neçə vaxtdır sən vidadı kimdən küsürürsən. Hə? Niyə üzr istəyib barışmırsan? Nə oldu? Bundan da fırın deyil. Mən vidadidən heç vaxtdır nə üzr istəyəcəm, nə də barışacağım oyuna. Heç bu nə kin adamdır? Heç oxşamadı sənə, heç sənə oxşamadı Nazika. Necə olur sən vidadı kimin pullarını xərcləyə bilirsən? Amma üzr istəyə bil... Ay! Mən bacımın pulları xərcləyirəm. Vidadinin yox. Bacı ölsün, ay! Allah göstərməsin, bu nə danışır? Sən belə danışırsan ki, elə bir mamam küp üstündə oturur. Elə bir mamam bank müdürüdür. Mama da papadan alıb verir də sənə. Vidadının pulu deyil. Eydə! Bilseydim, heç xərcləməzdim vidadının pulu deyil. Görürsən Çingiz, maşını elə Josquzad gör. Yollardakı yaxşıdır. Sən özün bir qəhvilik sürücü deyilsin. Sən elə əsil peşəni deyə tapırsan, səninki uşaq sağlamaqdır. Sağ ol, təbii. Çox sağ ol, təbii. Lazım idi bu Çingizə. Dedim sənə sürmədən maşını. Bir kimin yanına girəcəkdim, maşımı da qaldıracaqdım. İndi mən oldum, nankıçka. Nankıçka oldu, sən də oldun sürücü, elə mi? Maşını dizəməlli sürərdim, mənim atam sən maşını qaldırardı, elə ona görə bilməm bulumu. Gülüm! O mən bulum. Nəsilli kəmanyaq qarıyıblar. Dünya dərəbəylik deyil, ha? Səxavətin bacısı var, dağ boyda bacısı var. Nazı, sən özün bilirsən ki, mənim o maşinlik səxavəti görən gözüm yoxdur. Bacısının yanında deyil. Hələ dünəndən mənə sifət edirsən ki, onunla barış. Bugün evə də çağırmışsan, ona deyilən ki, çıxıb gelsin, mən onunla barışan görürüm. Götür, götür, vidadım əlimizə, çıxıb gedir. Ay, sağ ol, yola sağ gedir. Gedir, gedirik. Gedirik. Nazı, hə, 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 mənim köhnə şalvarlarımı ver geyinsin, əlin salsın cibinə, mənim pullarımı xərcləsin, orada-burada cəmatın yanındadır, məni görəndə mənə salam verməsin. Hə, ver, ver, hamısını ver.
Evvela benim kardeşimin ölçüsüyle öz ölçüsü bir tutma. Bir de ki senin şalvarlarını bacımın eri teşkilat giyinir. Teşkilat giyinir. Benim kardeşim yok, bildiğin ne var? Ben sen ne yığırsan burada? Ben öyle kardeşimle birge giyinirim. Pahalımı paltarımı yığırıp yığıştırıp giyinirim. Ay Nazlı başlama göreyim. Yine başlama. Ha, denedin yine bu çöreği çamadanı kodladın. Ha, senin küçük giden vaktinde aile uşak ne be ne? Niye aile uşak kardeşim bizim aile değil? Bacıları küçük gelir evlerine. Aynen, yakışı da. Nazım, nazım yok. Elini de vurma beni. Aynen, yakışı da. Aynen, sakın. Lan çakamete göre beni evimi dağıtırım. Aynen, aynen. Vurma beni. Hadi yakışı da seni başlama göre. İsti isti kitabın ağrı lezzetli. Al, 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 al. Al, al, al. Al, uy. Uy! Lezzet! Lezzet, lezzet! Ay! Ye! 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 Boy, derim yarışlar! Özünüzü ne kadar bile kutaba vermişsiniz? Değilim, bu kutabın iyi de yaman dedi yayıldı ha! Ay Teşi dayı, ne kutabın iyi yedin? Ben ne dertteyim, sen ne dertteysen? Nedir? Bu Balaşkam dedi ki, Papulyam bu həqiqət bibim xətirin həddini artıq çox istiyor. Bu Mamulyamdan da Papulyam, bu Səxavət dayıma göre bir-birlərini qırıblar. Gəldim bu bibişkamı aparım ki, geçsin onları barışdırsın. Getdim. Gedib onları barışdırmak Teşi. Gedib gəlirəm bu dəqiqə. Stop elə ha. Vidadi təşkilatın sözündən oturub durur. Sən belə elə bu kutaqdan bir partiyada hazırlayıq. Gelim özüm həll eləyəcəm məsələ. Yaxşı, yaxşı. Papa, senden axırıncı dəfə bir şey xahiş edeyim de ne olar? Valla bilirəm, elə xahiş edənlər hamısı deyir ki, axırıncı xahiş edirəm. Yox da. Mən o səhəbətdən barışan deyirəm. Bax, yaxşı. Ay papa, bak sen ondan barışmasan, mama çıxıb gedəcək evdən. Mama da çıxıb getsə evdən, bilirsən də nə olacaq? Papa, sonra Alikın qohumları da başlayacaq ki, bu yaşda atanla anam boşandı. Ay papa, nə olar, barışın getsin də. Baba, bax, mama getsə, boşanmaq edəcək, sonra sənə kim qulluq edəcək, tək qalacaqsan, kim əyni və başı və paltarı və yeməyi və baxacaq? Baba, Papulya, narahat olmaya, Balaşkanla özüm gəlib baxaram, Mamulya getsə də. Ay, qızı çiğriydi, dayan da bir dəqiqə. Ay papa, nə olar, xayiş edirəm səndən, nə olar, sonuncu dəfə papa, bir də səndən heç nə xayiş edəməyəcəm. Barışın. Mən sizin xatirinizə dayınıza salam. Ay, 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 mən bilirdim. Sən olsa sevinmirəm. Ay, baba. Amma siz də ananıza deyin, o çamadanı gətirsin, qoysun yerinə. Ay, baba, nə yaxşı. Nəsqa, sənin bu dilin var, əqrəbin, ilanın zəhərin də bal edir. Qadın böyük qüvvətli də, nə deyirsən deyir? Qadın yox. Çamadan, çamadan. Alik. Ay, can. Mama sənə bir dənə sirr açsın. De. Qadının qüvvəsi, onun böyüklüyü silahlarındadır. Qızlar bu deyirsən. Oğlun olmadı ama. Alik, sən niyə bu istidə bunu giyinirsən? Mən qış paltarlarımı iyunda çıxardıram. Arayı söz qatma, mən hazırlıq görüm. Süfrəni açım, sən də bax gör, neynirsən. Tez elə, ələ yəxinəmək lazımdır, tez elə. Duyamada çıxarlar indi. Qurudu. Deyirəm, süfrənin başında yad qızı ilə yad oğlu olmasın, doğmaların olsun, bana belə. Nış olsun, nış olsun. Təşəmin nış olsun, nədir? Gez qalsın, bizə nış da almayacaq. Təşəmin, salam qədədən. Təşkilat yemir, bəyəqlar qəşətini qutaq yiyibdir. Sən mənim mədəmin prodüserisən, məhbuat katibisən, onun əvəzlə danışasam. Qəşəmdir. Bu, barışıbsınız bə, o süfrən yaraşığı haradadır? Qeydə, səhərdən də. Hani? Mən vaxtım olmadı, yoxsa qəşşə biraz pişirəcəkdim. Aş pişirəcəkdim. Aşı demirəm, aşı demirəm. Sumqadan çıxart görürüm, hava. Sumqadan qadasından. Lazımdır, təşəkkür, geçmirik. Ay, lazımdır. Bir dəz o yüzə keç. Əvvət, əvvət, dini, aldık bayram elini. Bir də, şəhərlər bağırsın.
Hadi getir göre bunu bu süzeyden ha. Ne var? Kuru balıklı. Kabın yanında. Oh, sulu balıklı. Kabın yanında. Getir. Yaman yavaş süzülür. Hadi sen. Açsan sen bayaktan gel buraya. Kurdunu yakıyorum ha! Sağ olun efendim! Sağ ol! Hem de siz gelin! Sağ olsun! Beş günlü dünyada keyfe bak keyfe! Şimdi bu dünyaya ikinci de! Beş günlü dünyada keyfe bak keyfe! Kim geldi bir dünyaya ikinci defa? Ye iç gül oyna hayatta her an, dünyaya bir defa bir gelip insan. Varlık efsanedir, çoku ona biganedir, insana lazımdır canın sağlığı. Varlık efsanedir, çoku ona biganedir, insana lazımdır canın sağlığı. İnsana lazımdır canın sağlığı. İnsana lazımdır canın sağlığı. Can, yaxşı da, yaxşı. Bacın qurban. Səhəbə, bayaqdan sənə deyirəm ki, ağzının danışığın bil. İçə bilmirsən, içmə də bu zəhrimi. Əcə bilirəm, bir daha de. Sözün var. Çox gələ. Hə, çox gələ. Ay, sənə görüm. Bir dəqiqə. Ay, çəkin. Ay, çəkin. Ay, çəkin. Ay, çəkin. Ay təşim, ben sen dedim axı ki, bu səxadan sen de özünü apara bilmirin. Niye onu çizdirdin? Gedim görüm, burada da anca malumiyim. Ay sen benim kompot işçi. Sen niye onu çizdirirdin axı? Hemen neyini ve onun ne yoldaşlığı var, ne alkaşlığı. Sağ ay təşim, ay təşim. Ay alkaşlığını, kardeşliği koy qırağa. Gel neyin nazarında da yoğun miraj. Bir tərəfi yeki, bir tərəf varacaq. Çalış yeki tərəfi, sar dəymək. Alıca abi. Anlıyor. Keç, keç, keç. Bura gəl, bura gəl. Ben onları sizlə barıştırmıştım. Bura gəl dedim sənə. Gəlin, sən gələ bilmərəm. Bir dəqiqə, siz tərəfi işlə yatanda biz... Mən kimli işlə yatacaq? Kimli işlə nə? Orada çıxın. Bir dəqiqə. Atılır, çıldatma. Gözdə gör nə deyirəm, eh? Balaşqam da evdə belə eləyir. Gözü görə deyirəm. Sən bırçıldın. Hə, hə, hə. Gecə papa ilə mama ayrı-ayrı yatıblar. Oy! Hə. Vay! Tiklərim ürpəşdi. Vay, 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 deməli məsələ çox ciddi. Məndən sənə bir oğul məsləhəti. Bakıda! Üzr istəyirəm. Hə, sənə gedəm bəri ya. Bu nə idi, Bakıda? Hə, Bakıda. Elə bilirəm, Bakıda ciddi. Gedim. Ay Nazı, başlama görək, hə yenə başlama. Ay. Niyə başlamayım, niyə başlamayım? Hə yenə nədir bu çöhrəyə çamadanı xoddadın, hə sənin ki, gedən baxın. Çöhrəyə çamadanı. Orda gedək. Mama düz deyir da Alixə. Nə düz deyir, nüş deyib mənə əsəbləşdirdin. Yaxşı da mən pis oldum indi. Yox mən. Havanı da vermədim. Neyi? Tamamını da verin. Saliton da Officeite Mağazalar Şəbəkəsi, Saliton Mağazalar Şəbəkəsi və Norum Sement Zavodunun baş sponsorluğu ilə Qız Atası serialı bitdi.